1956-cı ildə Tunis müstəqillik qazanır. Amma Fransa bu şəhərə və strateji limana nəzarəti davam etdirir. Əli 8-ci ilin fevralın 8-də 27 Fransa hərbi təyyarəsi Sahib Sidi Yusif şəhərini bombardıman edir. Evə qayıdarkən çoxlu ölü və yaralı gördüm. Hər şey dağılmışdı. Bir çoxları qışqırıb ağlayırdılar. 100-200 qadını evlərindən qovdular. Həmin gecə bütün kişiləri həbs etdilər. Həmin yaşayış yerini hərbi düşərgəyə çevirdilər. Ona görə də ikinci döyüş baş verdi. Fransadan uzaq Tunisə gələn, daha doğrusu işğal üçün gətirilən minlərlə fransız əsgərini bu torpaqlar heç də xoş qarşılamır. Fransa əvvəlki kimi populyar deyil. Bəlkə də gələcəkdə Tunisdə Fransanın rolu azalacaq, artmayacaq. Fransa Tunisi 7 iyun saat 21:00.